Ev telefonu olsa nefer. İnternetle bize Hasan da mənə gələr. 25 manat ödəmirə qayb ödəmirə. Daim nə zaman əsədir? Göyçayın Potu kəndinin 4000-dən çox əhalisi internet üzünə həsrətdir. Kənddə Sovet dönəmində çəkilən telefon xətləri də artıq sıradan çıxıb. İllərdə aidiyyatı qurumlardan kömək gözləyən sakinlər problemlə bağlı Baku TV-nin qaynar xəttinə müraciət ediblər. 10 dənə məktəbli nəvəm var. Müəllim atdığı dərsləri eləyə bilmirik. İnternetlə əlaqədar kontur vururuq, o da bizə ödəmir. Dəfələrlə müraciət eləmişik, yazılı sürətdə demişik, şifahi sürətdə demişik, amma müraciətimizə baxan yox. 21-ci əsrdə yaşayırıq. Bugünkü gündə dərsliklərin çoxu internetlə bağlıdır. 50-60 manat mənə uşağın internet paketi durur. O da bugünkü gündə mənim vəsaitim çatmır onu eləməyə. O barədə də uşaq qalır təhsildən geri. Göyçayından buranın arası 1 kilometr yarımdır. Yəni bu böyük bir problem deyil ki, bu internet bütün dünyada olanları, keçənləri heç nəyə bilmirik, xəbərimiz yoxdur. Elə bir evdə türmə kimi yatmışsan, evində heç nəyin yox. 3 dənə uşaq oxuyuram mən. Uşaqlarımız qalıb, birində var, birində yoxdur. Qapların böyründə bir görün burdan dərs yeri yaza bilərəm. Xərcimiz 100 manat, 120 manat. Baxır da uşaqların dərsinə görə bu dəyişir. Ödəyəmirəm, çox acınacaqlı vəziyyətdir. Məsələ ilə bağlı AzərOnline şirkətindən bildirildi ki, məlumat üçün bildiririk ki, sorğuda adı çəkilən Göyçay rayonunun Potu kəndində Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin Online Azərbaycan layihəsi çərçivəsində Cupon texnologiyası əsasında fiberoptik xət şəbəkəsinin tikintisinin AzərOnline şirkət tərəfindən 2023-cü il ərzində icra edilməsi nəzərdə tutulub. Görünən odur ki, Potu kəndinin minlərlə sakini hələ bir müddət internet problemi ilə üz-üzə qalmalı olacaq. O vaxta qədər ki, verilən vəd reallığa çevrilsin.